Başlarını da kırdılar. Uzunluğu da yaxşı olsun. Uzunluğu olsun 15 santı, 20 santı, 30. Şey, neçə manat ola bilər? Sizdə mən bilmirəm neçə manat. Amma Qazaxıstanda baha olar, hə, deyirsiniz? Yox, Qazaxıstanda çox baha deyir, qramına baxırlar. Например, 100 qramdır, 50 qramdır. Başı biraz aşağıya. Saç uzundur ki. Sakit ol, hacı ol. Mezun olup, ben mezun olmuşum ama sen de okuyursan, öyle bir şeydi ama bir mektepti. İki yaxşı işti. Özün yesli talantın olsa, o güzel yaparsan iyi, güzel de para alarsan. Biraz məsuliyyətsiz işçiler de var ama başçısını tanıyorum, bilirim ki. Bizdə baha deyil saç. Bizdə kənddə bir... Malacet. Hər içərinə gəlir. Baytamu bizim salonda 15 tane adam var. Onda siz ne kazanırsınız ki? Bütün işleri görsün. Bildim de ama o işleri görsen bize ne kadar kazanırsan otur gözde ki. Kim? Şimdi Türk gelir. Ondan kürestik vakti olacak. O daraka yok oluyor. Darak mutlaka gidiyor. Yok, onların teknolojisi ayrıdır. Biz onu kaç denemiz çocukça biraz ayrı giriyor. Onların biraz ayrı giriyor. Aslında əkizdir. Mən də dedim alimin saçını Wolf Cut elətdirək. Saçı da çox taxı onun. Saçı kəsirdim. Yox. Elə bunu toka dəsmalı qutu elədir ki, püsəm. Sonra açdıq. Vay, rastal sosyal görüşün görüntü nə qədər yazan olur. Sigonaqlar istəyirlər. Saçı zaptırırlar. Elə bu toxanlıqlar saçı zaptırmıdır. Yanlıqlar istəyirlər. Qoymurlar. Yerində oturalar bir yerdə. Yaşını tanıdır. Kırmızıya gidiyor da birden karaya gider ha. Kararı koşma da yüzden kapıya. Güzel. Güzel.
Sen bugün mektebe gelsin, sen söyle. Gitti davetnameni. Bunda kaydacı geri. Vakt yoktu bir yere girmeye. Aynı ile. Loran kızdı. Loran sana bakayım ne çağırdık yarabbi. Eğer siz şeylesez, gelseniz yok bir kalem verin. Bir defa gelin, herkes arafatsız. Rafanya, tak ki dersi çatlayacağız. Da. Gelecek foruma. Ay sağ ol. Teşkil edeyim, bəli. Kette olan hanımlar, bəli. Gelsiniz. Karşımızı da unutmayın. Bir de kaçın. Bunların karşıları fərqlidir də, yəni. Fərqlidir. Dayı qızı, salam, hər vaxtın xeyir olsun. Çox sağ ol, Allah köməyin olsun. Burada da elə səsi də eşitdi, Eldar da eşitdi. Bir oğlum da eşitdi, Allah köməyin olsun. Eldar gəldi demək, ayın biri axşam, 31-dən birinə keçən gecə, axşam saat 1-də gəldilər ikisi də. Dünənləri şəhəri gəzdik, axşam gəldik bura bizə, bugün burada yox. İndi birazdan günortadan sonra gedək Eldar'ı götürüp, mən də tanıyıram, gələndən tanıyıram, bunlar ikisi. Mama gözlə dur, çox danışdı. Eldar da tanıyıram. Yaraşdı. Mama gözlə də. Mama. Gedib gəzdirərdi, yola bağlı. Eldar, əmiləri, dayıları. Əmiləri olsun. Yox, mənim qardaşım yoxdur, gə dayıları olsun bu dəfə. Elnur dayıları, indi bəyək sual verdim. Eldar. Elnur kim idi? Eldar dayıları, demək qızların saçlarına. Eləcə də Murad dayıları, gördüyünüz kimi Sərgəz Əhmana saldı. Gəl buraya deyir məndə. Bu qızı da, bəli. Məktəbli olduqları üçün bunlara o qədər də üstünlük vermədik. Saçların uclarını biraz azaltdıq. Deməli, sual verim də, yanımıza müştəri gəlir və sizə deyir ki, saçıma boya vur. Məsləhət nə vaxt vermirsən ki? Bizim müştərimiz gələndə biz saça diagnostik edirik. Baxırıq, görürük nə vəziyyətdə saçlarıdır. Saçı çox gözəl olsa, ak saçı olmasa boya vurmuruq. Deyir, öz saçın gözəldir, boyanı neynirsən? Onda deyirsiniz, ağarmış saçlara boya getməlidir. Ağarmış saçlara, sonra açıq saçlar. Açıq saçlar var, boyanmış açıq saç. Aysa, artıq boya görmüş saçlar. Onlara irəng vururuz. Gül rəngi olsun. Platina rəngi olsun. Ən çox, ən dəbdə rəngi hansıdır? Çox açıq saçdır. Ay, sağ ol. Gül rəngi, platina rəngi, jemçük rəngi. Jemçük, yəni mirvari rəng. Çoxsa elə rəng gəlirlər. Onların mirvari rəngi nə deməkdir? Açıq saçın rəngi tez solur. Ay, sağ ol. Bəyətən o, onlara lazımdır 2 həftədə, 3 həftədə bir gəlib tanirov gönləmək. Bir rəng prostor durmaq, heç yox. Qaq, saçı uşu zayıfdırsa, qaq yanıqdırsa, liçeni eləyirik. Ay, sağ ol. Saçları hansı yağları məsləhət görürsünüz? Biz Amerikanın firmasında işləyirik. Onun çox güclü yağları var, çox güclü spreyları var, maskaları var. Onu saça vurandan sonra yeta 1-2 ay saç özünə gəlir. Aysa, canlanır. Bəs ev üsulu nə hazırlaya bilər? Yoxdur da, imkanları yoxdur. Evdə necə maska düzəltsinlər saçları üçün? Onlara satırıq ev üçün. Aysa, ol. Qatı olur bu. Tərkibində nə olur? Onların vitaminləri var. Ay, sağ ol. Sonra termosaçı tənətəndir. Qoruyucu.
Gradüsün zaten. Ha, derece. Gradüs derece. Aha. Sprey vardı. Ha. Bunu da yumursan. Ha, sağ ol. Yaş saça vurursan, üstü kurudursan saçın parolası var. Parlak. Ha. Sonra aha, şimdi bizde narin var, teze çıkan. Ay sağ ol. Bunda var yağ, avokado, и гиалуроновая кислота. Ага. Дыс очин влагасын тутыр. Ага, хэчмини. Дыс очин курмасын. Ай, сау, хэ. Тэр. Чок, чок гэзэл чейд. Ай, ла. Продукт, эфэ. Эв үшін. Ай, сау. Хэ. Ама салонуза гэлэнлэр үшін айрыдыр, элэ? Хэ. Bəs yaxşı, özləri nə, özləri nə məsəl üçün hansı yağlardan istifadə eləsin? Gələ bilmirlər də, sizi görmürlər. Bu hazır produktdur. Ay, sağ olun. Evdə daşı aptekli masla, kak для волос? Аптек яғы. Ha, haftadan gidip alırlar. Var o yağlardan. Kastorovo masla. Kastorovo masla. Ablepihovo masla. No, onun gücü o efekt vermir. Aha, başa düştüm. Ha. Поэтому bildim. Как видеоları рекомендация vermek bilmiyorum. Bildim. Çok sağ olun. Ellerinize sağlık. Çok geçen. Bir daha özümü de göstereyim. Şimdi git yüzüye bak. Yok, sen de olsun, yok, senin anınsa. Sende efekt başka, bunda efekt başka. Aha. Şöyle, burada da yeşil açtırsın. Hoşuna geldin. Bu da yeni saç düzümü. Evet. Beğendin yeni saç düzümü. Tebrik. Ellerine sağlık. Necəsiz kızlar? Buralara bakmayın. Salon ustalarının eşyalarıydı.